Hər vaxtınız xeyirli olsun, Ülvi Əmlakın səviyyəli izləyiciləri. Sizə Hövsankənddə 118 sayılı məktəbin yanında, mərkəzi yolun qırağında bütün ictimai nəqliyyat vasitələri hamısı evin darvazasının qabağından keçir. 3 sotda 4 otaqlı, tam təmirli həyət evimizi təqdim edirəm. Bu bizim evimizin üz görünüşü. Həyətə rahat şəkildə qarajsız 1-3 maşın daxil ola bilir. Dediyim kimi, bütün nəqliyyat vasitələri, ictimai nəqliyyat vasitələri hamısı evin giriş qapısının, yəni darvazanın qabağından keçir. Birinci mərtəbə hündür, geniş zirzəmidir. Rahat şəkildə gəzmək olur. Yəni, təmir edib, yaşayış üçün də istifadə etmək olar. Evin yanına, arxasına keçməyə məsafə saxlanılıb. Qalxar evimizin içini göstərim sizə. Çəkilişdən açıq aydın görsənir. Bax, bu yol, bütün nəqliyyat vasitələri, ictimai nəqliyyat vasitələri hamısı evin giriş qapısından keçir. Daxil olduq evimizə, hörmətli izləyicilərimiz. Elektrik sistemi giriş qapısının yanında yığılıb. Geniş dəhlizimiz, mətbəximiz burada yerləşir. Təmirinə həqiqətən söz ola bilməz. Çəkilişdə açıq aydın hamısı görsənir. Uşaq otağımız, qonaq otağımız. Evimiz qəşəng hündür, hardasa 3.20-dən hündürdür. İşıqlandırma sistemi də çox qəşəng yığılıb. Yataq otağımız, hörmətli izləyicilərimiz, evdən baxanda mənə məktəb görsənir. Çox yaxın məsafədir. Uşaq məktəbə gedəndə, yəni yol keçməmək şərtilə rahat şəkildə məktəbə gedə bilir. Bura bizim digər yataq otağımız və ümumi sanitar qovşaq, ayaqaltı stoldur, patolog asma tavandır. Dediyim kimi, hörmətli izləyicilərimiz, evin tikintisinə, təmirindən söz ola bilməz. Hövsankənd mərkəzi yolun qırağında 3 sotda 4 otaqlı super təmirli həyət evi satılır. Qaz, su, işıq fasiləsiz, istilik sistemi kombidir. Evin 4 tərəfi qoşadaşdan tikilib, bünövrəsinə beton tökülüb. Kombini quraşdırılacaq, təhvil veriləcək. Son qiymət, hörmətli izləyicilərimiz, həmişəki kimi evə baxdıqdan sonra.